Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Milli Məclisin deputatı Cavanşir Fevziyevin ailə üzvlərinə məxsus 20,5 milyon dollar manata çevirsək, 35 milyon manatına həbs qoyuldu. Həbsi qoyan isə Böyük Britaniya oldu. Mütəşəkkil cinayətkarlıq və korrupsiya hesabatı layihəsi Beynəlxalq Təşkilatının yaydığı məlumata görə bu vəsaitin üzərinə həbs qoyulması ilə bağlı Britaniya Milli Cinayət Agentliyi vəsaitət qaldırıb, şübhəli pullar Cavanşir Fevziyevin həyat yoldaşı Pərvan Ayna Fevziyevanın, oğlu Orxan Cavanşirin və yaxın qohumu Elmal Cavanşirin adına olan bank hesablarındadır. Məqalədə deyilir ki, Fevziyevin yaratdığı iki dərman kampaniyasına Azərbaycan Lan Darmartından 138 milyon dollar pul alıb. Bakı Ağır Cinayətlər Məhkəməsində İdeal Mağazalar Şəbəkəsinin keçmiş rəhbəri İlqar İsmayılovun cinayət işi üzrə məhkəmə davam edir. Reportun verdiyi məlumata görə hakim Əli Məmmədovun sədrliyi etdiyi prosesdə İlqar İsmayılovun İdeal Kampaniyada direktor olduğu dövrdə onun digər ortağının nümayəndəsi olmuş Fuad Əliyevin əlavə şahid qismində dindirilməsi barədə müdafiə tərəfinin verdiyi vəsaitət müzakirə edilib. Müdafiə tərəfi vəsaitətini belə əsaslandırdı ki, Fuad Əliyev idealın idarə edilməsində digər ortağa mənfəətin çatdırılmasında birbaşa iştirak edib. İlqar İsmayılov da vəsadəti dəstəkləyib. Məhkəmə isə vəsadəti rədd edib. Daha sonra İsmayılova qarşı ittihamda şəhər bağlarında mənzilin alınması üçün İdeal Company MMC-dən 280 min manat məxaric edilməsini təqzib edən və mənzilin təqsirləndirilən şəxs tərəfindən daha vəlki tarixdə 1 milyon manat ödənilərək alınması təsdiq edən, razılaşmanı imzalayan şəxslərin şahid qismində dindirilməsi ilə bağlı vəsaitət müzakirə edilib. Hakim vəsaitəti təmin edib və şahidlərin məhkəməyə dəvət ediləcəyi elan olunub. Müdafiə tərəfinin İdeal Company MMC-nin 2013-2016-cı illər üçün gündəlik kassa əməliyyatlarının köçürülərək cinayət işi materiallarına əlavə edilən yaddaş kartının məhkəmədə təqdim edilməsi ilə bağlı vəsaitəti ötən iclasda təmin edilsə də, hakim Məmmədov elan edib ki, yaddaş kartında olan fayl qeyri-müəyyən formatda olan fayl olduğu üçün bunu açmaq mümkün olmayıb və həmin yaddaş kartına baxılmasını zəruri hesab etməyib. Müdafiə tərəfi məhkəməyə etiraz edib, onlar etirazı yazılı təqdim etmək üçün məhkəmədən vaxt istəyiblər. Proses noyabrın 15-nə təxirə salınıb. Xatırladaq ki, İlqar İsmayılov 2011-2017-ci illərdə tutduğu vəzifədən sui-istifadə edərək 680 min manata yaxın məbləği mənimsəməkdə ittiham olunur. Ona qarşı Cinayət Məcəlləsinin 179.3.2-ci və 308.2-ci maddələri ittiham edilib. Prezident İlham Əliyev 8 noyabr Zəfər günü münasibəti ilə amnistiya aktının elan edilməsi haqda qərar layihəsini Milli Məclisə göndərib. Layihə noyabrın 5-də keçiriləcək iclasda müzakirəyə çıxarılacaq. Bəs amnistiya aktı kimlərə şamil olunacaq? Vətən müharibəsində Azərbaycan Respublikasının suverenliyinin və ərazi bütövlüyünün qorunması uğrunda aparılan digər döyüş əməliyyatlarına iştirak etmiş şəxslər, habelə bu müharibədə və döyüş əməliyyatlarında həlak olmuş və xəbərsiz itkin düşmüş şəxslərin yaxın qohumları. Eyni zamanda döyüşlərdə iştirakla əlaqədar, habelə digər xüsusi xidmətlərə görə orden və medallarla təltif olunmuş şəxslər bu qərar qüvvəyə mindiyi gündən, o cümlədən Vətən müharibəsi dövründə mülki əhaliyə qarşı Ermənistan hərbi təxribatları nəticəsində əlil olmuş şəxslərin və ya həlak olmuş şəxslərin yaxın qohumları, Xocalı soyqırımında əlil olmuş şəxslər, həlak olmuş və ya xəbərsiz itkin düşmüş şəxslərin yaxın qohumları, 1948-53
83, 88 və 92-ci illərdə etnik təmizlənmə, terrorçuluq və soyqırım siyasəti nəticəsində Ermənistandan deportasiya edilmiş şəxslər, 1988-1993-cü illərdə Azərbaycan ərazisinin bir hissəsinin Ermənistan tərəfindən işğalı nəticəsində öz doğma torpaqlarından məcburi köçkün düşmüş şəxslər, 1990-cı ildə 20 yanvar faciəsində əlil olmuş şəxslər və ya şəhid şəxslərin yaxın qohumları, Azərbaycan Respublikasının habelə keçmiş SSR-nin silahlı qüvvələri tərkibində beynəlmiləl borcunu yerinə yetirmiş və ya sülhməramlı əməliyyatlarda iştirak etmiş şəxslər, həmçinin həmin vəzifələrin yerinə yetirilməsi ilə əlaqədar həlak olmuş və ya xəbərsiz itkin düşmüş şəxslərin yaxın qohumları, 2-ci Dünya müharibəsi dövründə faşizmə qarşı döyüşlərdə iştirak etmiş, eləcə də keçmiş SSR-nin silahlı qüvvələrində və arxa cəbhədə xidmət etmiş və qanunvericiliklə müəyyən edilmiş qaydada onlara bərabər tutulan şəxslər, həmçinin bu döyüşlərdə həlak olmuş və ya xəbərsiz itkin düşmüş şəxslərin yaxın qohumları, habelə keçmiş SSR-nin orden və medalları ilə təltif olunmuş şəxslər, keçmiş SSR dövründə siyasi repressiyaya məruz qalmış, sonradan səlahiyyətli orqanların qərarları ilə bəraət almış şəxslər və onların yaxın qohumları, Çernobil qəzasının aradan qaldırılmasında iştirak etmiş və onlara himayəçilik edən şəxslər, qadınlar arasında isə cinayət törədərkən yaşı 18-ə çatmamış şəxslər, bu qərar qüvvəyə mindiyi günədək 60 yaşına çatmış şəxslər, bu qərar qüvvəyə mindiyi günədək 1-ci və 2-ci dərəcə əlilliyi olan şəxslər, öhdəsində yetkinlik yaşına çatmayan övladı yaxud 1-ci və 2-ci dərəcə əlil övladı olan şəxslər, o cümlədən qərarın qüvvəyə mindiyi günədək atalığı övladlığa götürməsi, qəyyumluğu və himayəçiliyi qanunvericilikdə nəzərdə tutulmuş qaydada müəyyən olunmuş şəxslər. Ötən gün xalq yazıçısı Çingiz Abdullayevın Sumqayıtda xucularla görüşdə birinci Qarabağ müharibəsi deməyin, bu müharibə olmayıb yalandır deməsi mübahisələrə və geniş müzakirələrə səbəb oldu. Xalq yazıçısı mübahisəyə səbəb olan bu fikirlərini aydınlaşdırmaqdan ötürü Facebookda video paylaşaraq bildirdi ki, o bu fikirləri ilə heç də şəhidlərə hörmətsizlik etməyib və əlavə etdi ki, Şuşada onun qardaşı da həlak olub. Stat, ümumiyyətlə həmişə demişəm ki, biz neçə min şəhid itirmişik. Allah onların hamısına rəhmət etsin. Amma mən niyə bununla razılaşmıram ki, eyni müharibə olub. Ona görə ki, 20, 30, 40 ildən sonra nəvələrimiz bizdən soruşacaq. Xocalıya gələndə niyə ordumuz onu müdafiə etməyib? Ona görə ki, o vaxt ordumuz olmayıb. Statın sonu. Əziz dostlar, bir neçə gün bundan öncə mən Sumqayıtda oxucularla görüşürdüm və orada bir 600-700 insan var idi. Onların arasında şəhid anaları da var idi. Təbii müharibədən danışdıq və mən danışanda dedim ki, hələ bir il bundan öncə mən rus kanallarda danışanda bizim qonşularımızla, onlar mənə dedilər ki, siz ticarət xalqıyıq, xalqısız, biz isə əsgər xalqıyıq. Ona görə o birinci müharibədə biz sizə qalib gəlmişik və nə qədər sizin torpaqlarınızı almışıq. İndi qəsdən deyirlər bəziləri ki, bu Çingiz hörmətsizlik edir şəhidlərə. Bu hamısı yalandır, ona görə ki, şəhidlərin arasında mənim bir neçə qovumum var, Ağdamdan, Füzulidən, mənim qardaşım var Şuşada həlak olan və ümumiyyətcə mən həmişə demişəm ki, biz neçə min şəhid edirmişik, Allah onlara hamısına rəhmət eləsin, ona görə ki, onlar hamısı qəhrəmandılar. Niyə görə? Silahsız, tanksız, topsuz onlar mübarizə aparırdı. Yalnız Ağdamdan 6 min insan həlak olmuşdu. Amma mən niyə görə bunu ilə razılaşmıram ki, iki eyni müharibə olub. Ona görə ki, 20, 30, 40 ildən sonra bizim nəvələrimiz bizdən soruşacaq. Yaxşı, Xocalıya gələndə niyə görə ordumuz onu müdafiə eləməyib? Baxmayaraq ki, Xocalıda 4 milli qəhrəman olub. Ona görə ki, ordumuz olmayıb. Bizim o vaxt ordumuz olub. Qəhrəmanlar çox olub. Neçə min insan itirmişik. 1 milyon qaçqın olub. 20% torpaqlarımızı itirmişik. Amma əgər o vaxt ümummilli lider Müseydər Əliyev gəlməsəydi, bəlkəm daha çox itirərdik. O bizi xilas elədi, bu müharibəni dayandırdı.
Biz isə o vaxt yalnız həkimiyyət mübarizəni fikirləşirdik burada Bakıda və bizim könüllü batalyonlarımız vuruşurdu cəbhədə. Ona görə mən qonşularımızla qəti razı ola bilmərəm. Biz ticarət xalqı deyilik, biz qəhrəman xalqıyıq. Görürüz nə qədər şəhid o müharibədə vermişik və 3000-ə yaxın şəhid burada vermişik. Amma bu axırıncı müharibədə bizim müstəqil ordumuz olub, bizim iqtisadımız olub, bizim pulumuz olub, bizim imkanımız olub və bizim prezidentimiz olub və onun iradəsi olub. Ona görə mən bunu dedim. Mən hələ bunu bir il bundan öncə demişdim və bir ay bundan öncə yazmışdım. Görürüz o vaxt oxuyanlar heç kəs buna fikir vermədi. Dönə haqqını yazıb ki, yaxşı bu necə olur? Bir ay bundan öncə bunu yazıb deyib, bir ildir bunu deyir, amma indi başlar buna fikir verməyə. Nə olar? Amma gənə deyirəm, öz gözlərimizə də inanmıyoruz. Bu qəsdən videonu belə çəkiblər ki, birinci hissə orada olmasın. Amma görürüz, baxırız orada neçə yüz adam oturmuşdu. Onlardan soruşuruz, necə olub və necə mən danışmışam. Mən hələ o vaxtda demişdim bu məsələni. Amma indi nə eləyək ki, istəmirlər bəziləri bu lazımağa. Qoy belə də olsun. Azərbaycan daha 11 erməni hərbiçisinin cəsədini Ermənistana təhvil verib. Bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Məlumatda deyilir ki, Azərbaycan Qırmızı Bazar kəndində Rusiya sülh məramlı hərbiçilərinin müşahidi ilə Ermənistan tərəfinə 2-ci Qarabağ müharibəsində itkin düşmüş 11 hərbiçinin meydini təhvil verib. Məlumatda deyilir ki, onların kimliyi Ermənistanda məhkəmə tibbi ekspertizadan sonra məlum olacaq. Bugünə qədərsə Azərbaycan tərəfi Ermənistana 1697 erməni hərbiçisinin meydini təhvil verib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyinin sosial işçisi ilə Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin psixoloqu zorakılığa məruz qalaraq uşaq dünyaya gətirən 11 yaşlı uşağın psixososial vəziyyətini qiymətləndirərək onun reabilitasiyası istiqamətində fəaliyyət başlayıb. Bu barədə agentliyin mətbuat xidmətinin rəhbəri Murad Həşimov məlumat verib. O deyib ki, uşağın maraqlarını qorumaq məqsədi ilə dövlət sığınacağına yerləşdirilməsi qərarı alınıb və o Nazirliyin tabeliyində Sosial Xidmətlər Agentliyinin müvafiq müəssisəsinə yerləşdirilib. Müəssisədə uşağın reabilitasiyası ixtisaslı mütəxəssislər tərəfindən müvafiq sosial-psixoloji reabilitasiya proqramı əsasında həyata keçiriləcək. Burada onun sosial-psixoloji və digər tələbatları qarşılanacaq. Uşağın sosial reabilitasiyası müvafiq dövlət qurumları ilə qarşılıqlı əməkdaşlıq çərçivəsində həyata keçiriləcək. Nazirlik rəsmisi həmçinin deyib ki, artıq az yaşlı ananın anası da agentliyin sığınacağına yerləşdirilib. Burada ona müvafiq sosial-psixoloji reabilitasiya tədbirləri çərçivəsində xidmət göstərilməsinə başlanılıb. Bu arada qeysəriyyə əməliyyatı ilə dünyaya gələn 11 yaşlı ananın uşağı bugün dünyasına dəyişib. Məlumatı Respublika Klinik Xəstəxanasının neonatologiya şöbəsi verib. Və sonda noyabrın 3-ünə gözlənilən havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq. Günün birinci yarısında bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 11-13, gündüz 15-18 dərəcə isti. Bakıda gecə 11-13, gündüz 16-18 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunundan 766 mm civə sütuna dək yüksələcək, nisbi rütubət isə 60-70% olacaq. Azərbaycanın rayonlarında arabir yağış yağacağı gözlənilir, bəzi yerlərdə intensiv olacaq. Dalğa ərazilərdə qar yağacağı ehtimalı var, gecə və səhər bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 8-12, gündüz 15-20 dərəcə isti, dağlarda gecə 3 dərəcə, şaxtadan 2 dərəcəyə dək isti, gündüz isə 5-10 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.